Bu bir başlanğıcdır. Azərbaycan xalqı, Azərbaycan gəncləri, Azərbaycan insanı siyasətin nə olduğunu bilməlidir. Cəmiyyət bir şeylər ortaya qoymalıdır və nə qədər belə vətəndaş təşəbbüsləri çox olacaqsa, biz cəmiyyət olaraq bir o qədər güclü olacaq. Azərbaycan siyasi mühitinin, ictimai mühitinin buna ehtiyacı var. Hər hansısa bir ortaq işləriniz varsa, biz istəyirik, çox istəyirik ki, sizin aranızda bir bağlantı, bir şəbəkələşmə olsun. Düşünürəm ki, gələcəkdə bu sahə üçün ilk addımı artıq attım. Gələcəkdə Azərbaycanın vətəndaşı olaraq və bir fərd olaraq bizim nəsillərimizə, öz bilgilərimizə ötürmək, düzlüyü və səhvi bir-birindən seçmək üçün düşünürəm ki, hər kəs ilk addımını atmalıdır. Bunu daha sistemli şəkildə öyrənmək üçün, daha yaxşı qavramaq üçün siyasi menecment üstündən müraciət elədim və qəbul olundum. Çox gözəl müəllimlərlə tanışdım. Siyasi hadisə və proseslərlə maraqlanmalı. Bu hadisə və proseslərin birbaşa iştirakçısı olmasa belə, müəyyən anlamda bu haqda məlumatlı olmalıyıq. Siyasi menecment institutu sayəsində artıq gənclər həm beynəlxalq təşkilatlarla, həm yerli arenada yerli təşkilatlarla, həm də ümumən özlərinin siyasətə gəlişini təmin etmək üçün çox ciddi rola malik olacaqlar.